Koronavirüs pandemiyası birçok insanın hayatını hilas edecek. Medikana az haber verir ki, alimler belə qənaətə gəliblər. Koronavirüsün havanın çirklənməsi səbəbindən ölənlərinin sayının xeyli azaldacağını proqnoz edirlər. Çində son 2 ayda havada bərk hissəciklərin azalması 5 yaşına dək 4000 uşağın və 73.070 yaşdan yuxarı qocanın həyatını xilas edib. Bu da koronavirusla bağlı ölümlərin sayından olduqca çoxdur. Bundan əlavə, İtaliyada da ekoloji vəziyyətin getdikcə düzəldiyini müşahidə etmək olar.